Azərbaycan tərəfi dünəndən başlayıb yavaş yavaş, özdə o yaltaq deputatlar var, Milli Məclisin bəzi yaltaq deputatları başlayıblar. Biz Rusiya ilə əlbir işləməliyik, biz Rusiya ilə nə bilim bəzi məsələləri razılaşdırmalıyıq. Yekə kişilərsə qeyrətiniz olsun sizin. Nə Rusiya ilə razılaşdırmalıyıq? Bizi bu bəlaya salan Rusiya deyildi. Bu 2020-dən bu yana nə qədər mina partlayışları olub, 2021-ci ildə Ermənistanda istehsal olan minaları ora erməni gətirib, onu rus gətirib də. Rusla nəyi razılaşdırmalıyıq? Rusiya ilə razılaşdıransansa, valla qardaş canı deyirəm, mən sizin məsləhət görürəm, o deputatlara deyirəm, Şahin bəy, şələkülərinizi yığışdırın, gedin Rusiya böyük ərazisə malikdir, qoy sizə orada yer yurd versin, yaşayın Rusiyada. Olsun da bugün parlamentin bir neçə üzvü var. Rusiyada, üzr istəyirəm, fahişəxana saxlayırlar, striptiz klub saxlayırlar, nə bilim, oyun mərkəzləri saxlayırlar. Adları Azərbaycan millət vəkili olsa da bugünləri biznesləri Rusiyadadır. Həmin o adamlardır danışdıran və pul verib, o haram yaramaz pulları verib, bunları danışdırandır. O məntəqədə Azərbaycan əskəri olacaq, o məntəqədə Azərbaycan əskəri, dövlət sərhəd xidməti olmalıdır. Qutardı, getdi. Qutarmaq lazımdır bu hoqqabazlığı. Bitirmək lazımdır bu oyunbazlığı. Martın 5-də iki hərbi qulluqçumuz gül kimi 44 günlük savaşı keçən hərbiçimizi itirdi, şəhid oldular. Aprelin 11-də 3 nəfər şəhid oldu. Mina partlayışından 2020-ci ildən bu yana 200-dən artıq insanımız minada partlayıb. O günləri 3 hərbi qulluqçumuz, qardaşım Şuşada hərbi qulluqçularımız o ərazidə ki, hansı ki biz nəzarət edirik, ruslar şərait yaradırlar, elə özləri bastırırlar. Özləri bastırdığı minaya bizim hərbi qulluqçularımız düşür. Hələ bilmək olmur ki, onlardan neçəsi sağ qalacaq, neçəsi ömürlü şikəst olacaq. Siz yəqin ki, o görüntüləri gördünüz, avtomobil hansı ki minaya düşüb. Onu kim eləyib? Onu Hondurasda eləyib, Cibutilə eləyib, onu Rusla Erməni eləyib də bir yerdə. İndi bunlar yenə başlayıblar. Biz Rusiya ilə razılaşdırmalıyıq, biz Rusiya ilə danışmışıq. Sənin Rusiyanın üzr üstünə, əbaba əcdadından rəhnət. Qutarmaq lazımdır bu Rusiya ilə. Valla bezliyi artıq, Şahin bəy, mən artıq məcburəm, bu cür belə emosional, bu cür çırpallığı ilə fikirlərimi ifadə edeyim. Haçana qədər siz Rusun ağzına baxacaqsınız? Mənim buradan parlamentim Rusiyaya müraciət edir ki, ay Vyacheslav Volodin, səndən xaiş edir, sənin orada deputatın başından yekə hərəkət edir. Rus Bakıya, Xırdalana, deməli, İskəndər raketi atır, Gəncəni bombalayır, Bərdəni bombalayır, Tərdəri bombalayır. Biz yenə də deyirik, Rus olmasa əldən gedərik. Qutarmaq lazımdır bu məsələni. Azərbaycanın bədbəxtliyinin başında Rusiya Federasiyası durur. Ermənistan durmur, İran durmur. Onlar da hərçənd var bu işdə. Amma bir nömrəli Azərbaycanın düşməni Rusiya Federasiyasıdır. Rusiya Federasiyasının rəhbərliyi, başda Putin olmaqla, o beynəlxalq cinayətkar Putin olmaqla Azərbaycanın bir nömrəli düşməni Rusiya Federasiyasıdır.